Bugün Azərbaycanda anım günüdür. Bütün Azərbaycan xalqı şəhidlərimizin əziz xatirəsini yad edir. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Şəhidlərimiz vətən, torpaq uğrunda öz canlarını fəda etdilər. Biz öz şəhidlərimizlə fəxr edirik. Qəhrəman əskər zabitlərimizlə fəxr edirik. Şəhidlərimizin qanı yerdə qalmadı. Biz şəhidlərimizin qanı aldıq, döyüş meydanında qisasımızı aldıq. Doğma torpaqlarımızı düşməndən azad etdik, ölkəmizin ərazi bütövlüyünü bərpa etdik. Salam Xalq TV izləyiciləri, bu günləri 27 sentyabr şəhidlərimizin anım günüdür. Allah'tan şəhid ailələrimizə və Azərbaycan xalqına səbir diliyirik ki, şəhidlərimizin sayəsində müstəqil devlət kimi yaşayırıq. Şəhidlər ölməzdir, onları yaşatmaq Azərbaycan xalqının işidir. Biz Azərbaycan xalqına ümumilikdə səbir diliyirik. Şükürlər olsun ki, müstəqil devlət kimi yaşayırıq. Qazilərimiz də, bütün vətənpərvər hərbiçilərimizə, hamısına bu anım günündə dözüm, iradə, vətənimizin keşiyində daimi durmağı arzulayıram. Ali Başkomandanın komandası altında sıx birləşib, dəmir yumruq altında zəfər qazandıq. O şəhidlərimiz ki, əbədi yaşayacaq, Azərbaycan əbədi yaşayacaq. Var olun, Xalq Televiziyasının adından, komandasının adından ölməz şəhidlərimizə Allah'tan ruhu şad olsun deyirik. Azərbaycan şəhidlərinin valideynlərinə səbir diliyirik. Azərbaycan xalqı var olsun, şəhidlərimiz ölməzdir, daimi yaşayacaq. Şəhidlərimizi bir dəqiqəlik sükutla yad edək. Allah rəhmət eləsin.